Fləşmobun yaranma tarixi 2003-cü ilə təsadüf edir. Bu, dünyada və sosial mədəniyyətdə tamamilə yenidir. İlk dəfə Amerika Birləşmiş Ştatlarında yaranıb və ilk dəfə flashmob sözünü internet və öz nəşrində World jurnalının baş redaktoru Bill Wasik istifadə edib. İlk flashmob çox sadə olub, email vasitəsilə təşkil edilib. Bir qrup insan bahalı mallar satılan mağazaya gələrək, orada satılan ən bahalı xalçanın qiymətini soruşublar. Bu ilk aksiya ictimaiyyətin diqqətini də cəlb edib. Ümumiyyətlə, biz dostlarımızla müxtəlif tür flashmoblar haqqında elə internetdən müəyyən videolar vasitəsilə, müəyyən məlumatlar və yaxud da xəbərlər vasitəsilə elə xaricdən xəbər tutmağa başladı. Bu, artıq mənim belə tələbə olduğum dövrlərə çatır. Mən eşitdiyimə görə, Azərbaycanda artıq 2007-2008-ci illərdən müxtəlif flashmoba uyğun formatda olan tədbirlər keçirilir. Lakin mən özüm sırf dostlarımızla artıq 1-2 il əvvəl bu növ fəaliyyətləri Bakıda etməyə başladıq və bu bizim xoşumuza gəldi və artıq çox böyük şəbəkələrlə burada iştirak edirik. Artıq belə deyərdim, ilk böyük flashmobumuz 2009-cu ildə keçirildi belə yayda, bu günlərdə və artıq ikinci ildir ki, flashmob Azərbaycan qrupu çox böyük flashmoblarla nəinki Azərbaycana və bütün dünyaya səs salmışdır. Flashmobun keçirilmə ideyası mənim dostumdan gəldi. O, mənə yazaraq dedi ki, gəl flashmob təşkil edək. Və beləliklə biz Facebook səhifələrində Kitab Oxuyaq adlı aksiya elan etdik. Bu aksiyanın məqsədi bir-birini tanımayan şəxsləri bir araya toplayaraq, eyni zamanda kitab açıb oxumaq idi. Flashmob bir növ əyləncədir. Yəni ki, insanlar burada bir çox insanlar komplekslərini itirir. Yəni ki, komplekslərini öldürmək üçün belə desək, çox yaxşı soldu məncə. Samir həmişə deyir, flashmob həyat tərzimdir. Amma mən üçün nəinki flashmob mənim həyat tərzimdir. Flashmob mənim üçün ailəmdir və flashmob çox yaxşı şeydir. Niyə? Çünki çoxlu gəncləri kompüter arxasından çıxadıb gətirib bir yerə. Bir əyləncə qururuq və flashmob həm əyləndirir, həm gəncləri bir yerə yığışır, həm marifləndirir, həm hər tərəfli yaxşıdır və flashmob dostlarım mənim üçün ən yaxın dostlardır. Ən çox yadda qalan flashmoblar rəqs flashmoblarıdır. Çünki mənim orada xoşuma gələn ən çox şeydir ki, rəqs flashmoblarının məşqləri zamanı biz çoxlu dostlar əldə edirik, çoxlu adamlarla, yeni-yeni adamlarla tanış oluruq. Mənim ən sevdiyim flashmob sərbəst qucaqlaşma olur. O, bu ilin 13 fevralında baş tutdu. Bu beynəlxalq kampaniya bir sıra ölkələrdə qeyd olunub. İlk dəfə Avstraliyada keçirilən aksiya bir-birini tanımayan bir çox insanları birləşdirərək çox müsbət və pozitiv enerji gətirdi. Flashmob Azərbaycan qrupu 2 ildən artıqdır ki, öz fəaliyyətini davam etdirir. Təqribən 20-dən artıq flashmob keçirilib. Yalnız bunların içərisində bəzi flashmoblar var ki, seçilir. Xüsusilə də Michael Jackson'ın ad gününə həsr olunmuş Beat It flashmobu daha çox səs-küyə səbəb oldu. Flashmobların arasında yadda qalan flashmob Rəşid Beybutov yubileyinə həsr olunmuş flashmob olub. Nizam küçəsində Rəşid Beybutov adına teatrın qabağında onun mahlarını səsləndirdik. Sən ana Xəzərim insan ilində Şən Bakı şöhrətin var Çox vaxt deyirlər ki, bizim keçirdiyimiz flashmobların mənası yoxdur, nə bilim, heç bir mesajsızdır və yaxud da sosial əhəmiyyəti yoxdur, mənasız, yəni boş-boşuna bunları edirlər və s. Bəlkə də o insanlara mesaj olaraq mən demək istəyərdim ki, elə flashmobun əsas mənası, flashmobun anlamı elə burada yığılan bu gənclərdir. Flashmobda iştirak edən insanlardır. Çünki o insanlar
sadəcə internet kompüterlər arxasında oturmur və bir-birini heç birini tanımayan insanlar olub ki, hansılar ki özlərinə qapılaraq sadəcə sosial şəbəkələrdən istifadə edirlər. Elə flashmobun da əsas mənası budur ki, o insanlar həmin stol arxasından qalxıb müəyyən fəaliyyətlərdə iştirak etsinlər. Və mən tam belə deyim də, əminliklə bunu deyə bilərəm ki, Azərbaycanda flashmobun inkişaf elətdirilməsi buna çox böyük təkan oldu və çox böyük, belə deyim də, komplekslərə biz qalib gələ bildik. Və bu elə flashmobun mənasıdır.